بسم الله الرحمن الرحيم. الحمد لله أتمان الأكملان على خير خلق الله، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم لا سهل إلا ما جعلته سهلا، وأنت تجعل الحزن إذا شئت سهلا. أسأل الله العظيم رب العرش الكريم الإخلاص والقبول فيما نفعل ونقول، أمين. أركان الصلاة artıq biz bu baba başladıq. Əl-Vəciz kitabında, İslam fiqh kitabında, həmçinin Əbu Malik də bu fəsilə müdaxilə etdi və başladı. Sonra o da öz tərifini gətirdi və bir təriflə kifayətlənirik və belə bir ünvanla açır kitabı: Tərkü rukni fis-salah. Namazda ikən hər hansı bir rüknü tərk etmək. Bu iki haldan birində olur. Ya tərk edən insan bunu qəsdən edir, namazda hər hansı bir rüknü tərk edir. Ya da ki, xata edərəkdən, unutaraqdan, bilməyərəkdən edə bilər. Əgər namazda ikən hər hansı bir rükun qəsdən tərk olunarsa, şübhəsiz ki, o namaz batildir. Əgər yox, hər hansı bir rükun səhvən əv cəhlən tərk olunarsa, səhv edilərəkdən və ya bilmərəkdən tərk olunarsa, fə in əmkənə tədərikəhu və itiyanu bihi vacibül bittifaq. Əgər onu idrak eləyə bilsə, yəni həmin rükun itməmişdən qabaq təzdən rükunu qayıda bilsə, əlhamdülillahi rəbbil aləmin. Əgər yox, bunu eləyə bilməsə, artıq çox gecdir, başqa rükuna girdi, ondan sonra bir rükun mütləq əlavə qılmalıdır. İttifaq ilə vacibdir ya idrak eləmək, ya gətirmək. İllə Hənəfi məzhəbində idrak elədinsə namazı xilas elə bildin. İdrak elə bilmədinsə, əlavə rükun da gətirə bilməsən, namaz batildir əsan onlarda və namazı təzdən qıldırmalısan cəmaata və ya təzdən qılmalısan. Aydındır, cümhura görəsə ya idrak əgər mümkün olmadısa, o zaman namazdan sonra bir rəkat artıq qılırsan, çünki bu xata ikən baş vermişdi. Səhvən və cəhlən. Ya səhv ilə, ya bilmərəkdən olmuşdu. Səhvən məlumdur. Bilməyəkdən də adama deyirlər ki, bəs sən birini naqiz qıldın və onu başa salırlar. Sonra öyrədirlər ki, bir rəkat əlavə gətirsin. İllə bir dənə rükundan başqa. Əgər o rükunu yaddan çıxartmışsa, namaz əslən batildir. O da təkbir-ül ihramdır. Allahu Akbar yaddan çıxartmışsa, deyir ki, əslən namaza daxil olmayıb. Əslən daxil olmayıb namaza. Aydındır. Burada yaddan çıxartmaq artıq fayda vermədi. Çünki namaza heç daxil olmayıb. Namazdan rükunun sonra rükunlarını Əl-Vəciz kitabında biz hamısını oxuduq, əlhamdülillah. Və mən bilən orada bütün rükunları biz oxuduq və tamamladıq. Ona görə buradakı rükunları oxumağa lüzum yoxdur. Ala xüsus eyni dəlillər, eyni hədislərdir. Və birbaşa keçirəm nəyə? Bəzi faydalara. وقد اجمع العلماء على ان القيام ركن في الصلاه الفرض. Ulema icma ediblər ki, fərz namazında qiyam halı, yəni ayaq üstə durmaq halı rukundur. Limen qadira ala zalik. Kimin buna qüdrəti çatırsa, sağlam, muafa olan bir insan üçün rukundur. Və həmçinin icma ediblər ki, xəstənin boynundan bu rukun üzür səbəbi ilə düşə bilər. Əgər doğrudan da ayaq üstə qılmağa qüdrəti çatmırsa, aydındır, və yaxud şiddətli bir məşəkkət ilə bu ələ gəlirsə, o zaman həmin insan oturaraqdan qıla bilər, hətta farzı. Aydındır, hətta imamlıq elə bilər, madəm ki, imamdırsa. Buna da dəlil Ənəs ibn Məlikin hədisidir. Allah Rasulü sallallahu aleyhi ve səlləm günlərin bir günündə öz atından yerə düşür və çox möhkəm yaralanır. Sağ tərəfi tamamilə zədələnir. Və Allah Rasulü sallallahu aleyhi ve səlləmin yanına xəstə ziyarətinə daxil olduq. Ənəs ibn Məlik deyir. Və namazı əyləşərəkdən qıldı və biz də arxasında əyləşərəkdən qıldıq. Hədis İmam Buxari Müslim hədisidir. Səhihdir. Fayda. İbn Qudamə nə deyir?
İbn Qudama Hənbəli məzhəbinin məşhur alimlərindən biridir. Bir çox gözəl kitablar var fiqhdə. Ən məşhur, ən böyük kitablarından biri Əl-Muğni. Nə deyir? Hədisin zahiri göstərir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem bu qədər zədələnməsinə baxmayaraqdan yenə də ayaq üstə dura bilərdi. Ancaq bu onun üçün məşəkkət təşkil edə bilərdi. Yəni böyük bir əziyyət. Və madəm ki bu ona əziyyət və məşəkkət təşkil edirdi, o zaman ayaq üstə qiyam halında namazı qılmaq onun boynundan artıq düşmüş olurdu. Və buradan İbn Qudama fayda çıxardır ki, madəm ki onun boynundan düşmüş olursa, ümmətin də boynundan düşmüş olur. Aydındır, şiddətli məşəkkət xəstəlik səbəbiylə. Həmçin faydalardan. Minin üzərində istər səfər uzun olsun, istər səfər qısa olsun, nafiləni qılmaq oturaraqdan caizdir. Bunu yalnız səfərdə eləmək caizdir. Qeyri səfərdə, şəhərdə bunu eləmək qəti qadağındır. Aydındır. Bu məlik gətirir. Qəti qadağandır. Şəhərdə olan insan, müsafir olmayan insan nafilələri minikdə qılması. Həmçinin istiqbal-ı qiblə, qiblə istiqaməti. Bunların heç biri rukun olmur müsafir üçün. Nə qiyam halı? Aydındır. Hətta səfər qısa və yaxud uzun olsa. Nə istiqbal-ı qiblə mini üzərində qıldığı zaman qiblə istiqamətində üzü tutmaq. Buna oxşar şey. Həmçinin müsafir üçün caizdir. Bəzi şeylərdən biri nə? Salatü nəfiləti cəhəlisən. Nafilə namazını əyləşərəkdən qılmaq. Nafilə namazını əyləşərəkdən qılmaq. Hətta üzür olmadan. İtirdiyi nədir? Ayaq üzərində qılardısa, qiyam halında qılardısa, o zaman namazın savabını tam götürə bilər. Qüdrəti olduğu halda, baxmayaraq ki, müsafir üçün və nafilə namazı üçün qiyam halı rukun deyil, fərzdən fərqli olaraq, qüdrəti olduğu halda oturaraqdan qılarsa, qiyam halında olan insan namazının savabının yarısını alır. Aydındır? Yaxşı, buna dəlillər, savabın yarısını almaq haqqında dəlillər. İmran ibn Hüseyin hədisi, radiyallahu anhu, قال سألت رسول الله صلى الله عليه وسلم عن الصلاة الرجل قاعدا عمران بن حسين الله ona razı olsun Allah Resulü sallallahu aleyhi ve sellem'den bir kişinin oturaraktan namaz kılması hakkında soruşanda böyle dedi إن صلى قائما فهو أفضل eğer ayak üstü kılarsa o onun için daha güzeldir ومن صلى قاعدا فله نصف أجر القائم Kim oturaraqdan qılarsa, ayaq üzərində qılan insanın savabının yarısını alır. وَمَنْ صَلَّ نَائِمًا فَلَهُ نِصْفُ أَجْرِ الْقَاِدِ Və kim yataraqdan qılarsa, yəni uzanaraqdan, نَائِمًا yataraqdan, yəni uzanaraqdan qılarsa, فَلَهُ نِصْفُ أَجْرِ الْقَاِدِ Həmin insana da oturaraqdan qılan insanın savabının yarısı düşür. Burada نَائِمًا sözünün faydası var, gələcək. Səbir edin. Bu hədis İmam Buxarinin Hədisidir, səhiddir. Həmçin Tirmizidə və Nəsəy və Nəməcədə də gəlib həmçinin. İmam Əl-Xattabi bu hədisin məqsədi haqqında bizə belə xəbər verir. Bu hədis fərzi qılan xəstə haqqında xəbər verir. O kəs ki, istəsə ayaq üstə qıla bilər, ancaq bu onun üçün böyük bir məşəkkət və ağrı səbəbinə gəlib çıxacaq. Bu səbəblə Şəri-l Həkim ona oturduğuna görə, oturaraq qıldığına görə savabın yarısını verir ki, hətta ayaq üstə qalxmağa can atsın və tezliklə ayaq üstə qalmaq rəğbəti ilə yaşasın. İmam Hafiz isə rahimehullah, Vəhu ibn Hafiz ibn Həcar Əl-Əsqalani uzanaraqdan heç bir üzür olmadan namazı qılmağı qəti caiz görmür. Yalnız üzür səbəbi ilə uzanaraqdan namaz qılmaq olar. Əməliyyatdan çıxmış bir insan kimi. Uzanır, tərpənə bilmir, qalxa bilmir, otura bilmir. Aydındır. Yəni, misal üçün, üzür sahibi yalnız uzanaraqdan namaz qıla bilər. Başqa insanların uzanaraqdan namazının qılmasını qəti caiz görmür. İmam Hafiz belə düşünür.
Və həmçinin bu cümhur uləmanın görüşüdür. Hətta cümhur uləma deyir ki, hətta nafilə namazını heç bir üzr olmadan uzanaqdan qıla bilməz. Niyə görə? Nə nafilə, yəni namazını, nə də farz namazını uzanaqdan qılması haqqında, uzanaraqdan qılması haqqında nə Peyğəmbər sallallahu aleyhi ve sellemdən, nə də heç bir sahabədən bizə heç bir şey çatmamışdır ki, kimsə nafiləyə niyyət edib uzanaqdan qılsın və s. Əgər bu əməl caiz olsaydı, yəni insan durduğu yerdə nafilə niyyət eləyir sağlam halında uzanaraqdan qılmaq və yaxud da ki, fərz namazını uzanaqdan qılmağa niyyət eləyir. Əgər bu sabit olsaydı, bunu bizə bundan qabaqki müsəlmanlar mütləq çatdırmış olardılar Allah Rasulü s.ə.v dönəmindən. Ya da ki, Allah Rasulü s.ə.v-in belə etməsi haqqında bizə xəbər çatdırırlar. Ya da ki, bunu icazə verməsi haqqında. Ənəs İbn-i Məlik radiyallahu anh belə buyurur. Allah Rasulü s.ə.v xəstə bir tayfənin namaz qılmasını gördü. Onlar oturaraq da namaz qılırlar. Və onlara belə dedi, İnna salatil qa'idi alə nisf min salatil qa'imi. Onlara dedi ki, oturaraqdan namaz qılanın əcri ayaq üzərində namaz qılanın əcrinin yarısı qədərdir. Bu hədisdə İbn-i Macədədir, səhihdir, həmçinin İmam Əhməddə. Dəlillərdən həmçinin Allah Rəsulü sallallahu aleyhi ve selləm xəstəliyi artanda Ayşə hanımız xəbər verir ki, namazlarını oturaraqdan qılardı. Və gecə namazlar haqqında da çatıb ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem gecə namazını ayaq üstə başlayar və sonra oturaraqdan davam edərdi. Bu vaxta gələcək yaxınlıqda. Faydalar. Əbu Malik deyir ki, üzür sahibi olan xəstə namazı oturaraq qıldığına görə savabından məhrum olmur. Yəni, savabının yarısını almır, bütöy alır. Əgər doğrudan da üzül səbəbi ilə bunu edirsə. Yəni, İmran İbn Hüseynin hədisində əgər nafilədən söhbət gedirdisə, nafilənin insanı oturaraqdan qıla bilər, minikdə misal üçün, aydındır. Ancaq doğrudan əgər insanın üzrü varsa, yəni xəstədir, ayaqsızda durmaq və qılmaq ona əməl başlı məşəkkət təşkil edirsə, Əbu Malik deyir ki, savabı bütöy alır və onun savabından heç nə naqislənmir, çünki hədisin zahiri sağlam insanın qüdrəti olduğu zaman oturaraqdan qılmasından söhbət gedir. O namazlar ki, orada qiyam rukun deyil, nafilə namazı kimi və müsafirin rahilə üzərində qıldığı namaz kimi. Yaxşı, Əbu Malik, dəlilin nədir? Dəlilin nədir? Dəlil gətir ki, biz mutmain olaq və biz də rahat olaq. Çünki xəstə olduğumuz halda, məşəkkət olduğumuz halda, əgər namazı oturaraqdan qılarıqsa, dəlil nədir ki, bizim savabımız bütöv verilir və qiyam halında olan insan namazının yarısı qədər verilmir. Bir dəlil İmam Buxarinin hədisini gətirir. Əbu Malik Mən məridə əv səfərə kütibə ləhu mə kənə yə'məlu sahihən müqimən. Allah Rəsulü sallallahu aleyhi ve sellem bu hədisində belə buyurur. Kim xəstəlik və səfər səbəbi ilə yəni belə edərsə aydındır. O zaman ona sağlam insana verilən savabın misli verilər. Yəni, adam birinci, dördüncü gün oruclarını həmişə tutur. İndi səfər səbəbi ilə onları tuta bilmir. Orucun savabı verilir, madəm ki, onları daim tutanlardandırsa. Yəni, təki adam namazın ratib sünnətlərini daimi qoruyur. Sübhün sünnətini, zöhrün sünnətini, məğribin sünnətini, nişan sünnətini. Səfər olanda bu sünnətlər qılınmır. Madəm ki, nədir? Bu insan bunları qoruyurdursa səfər olmayanda, səfər səbəbi ilə bunlar tərk olunur, o savablar hamısına verilir inşallah. Bu hədisin zahir buna göstərir. Xəstəlik də əlaqsız. Adam birinci və dördüncü gün oruclarını tuturdu. Xəstəlik səbəbi ilə bu saçı tuta bilmir. O savablar ona yazılır sanki oruc tutan kimi. Aydındır. Həmçinin ratib namazları. Xəstələndi, əməliyyat oldu, məşəkkəti var, sünnətləri qıla bilmir, ancaq fərzləri qıla bilir. Bundan qabaq sünnətləri hamısını qoruyurdu, əda edirdi həmin insana. Kutibə ləhu mə kənə yə'məlu sahihə müqimən, sağlam ikən, əgər bunu edirdisə, aydındır, o savabı misli ona verilir. İkinci fayda, min xasaisin nəbiyyə sallallahu aleyhi səlləmə ənəhu lə yənqusu thəvabuhu insallə nəfilə min qayri üzrin qaidən.
Peyğəmbər sallallahu aleyhi ve sellem əgər namazı oturaraqdan qılardısa, heç bir üzür olmadan onun savabı da naqisləşmir. Demək, Peyğəmbər sallallahu aleyhi ve sellemin xasais xüsusiyyətlərindən də biri, əgər Allah Resulü sallallahu aleyhi ve sellem heç bir üzür olmadan namazı oturaraqdan qılardısa, xəstə olmadan, üzür olmadan, oturaraq da nafiləni qılardısa, onun savabı əsla naqisləşməz. Bu, İmam Müslimin sözləridir. Şərh-i Nəvəviyyədə gətirir. Həmçin Fəth-i Qadirdə. Ya İmam Müslimdən soruşsaq, dəlil nədir? Bu xüsusiyyəti haradan çıxartdın? Sabit olan bir hədislə bu məsələni isbat edirsin. Allah ondan razı olsun. Abdullah ibn Amrun hədisi ilə Abdullah ibn Amr حدثت أن رسول الله صلى الله عليه وسلم قال صلاة الرجل قاعدا نصف الصلاة. Deyil ki, mənə hədis edildi ki, Allah Resulü sallallahu aleyhi ve sellemdən belə oturaraqdan qılan insanın namazının savabı ayaq üzərində qılan insanın namazının savabının yarısı qədərdir. Və sonra Allah Resulü sallallahu aleyhi ve sellemin yanına gələndə onu oturaraqdan qılan gördüm. Namazdan çıxanda əlimi başımın üzərinə qoydu və dedi, Mələkə Abdullah ibn Amru, nə olub ey Abdullah ibn Amr? Yəni, sanki nəsə narahatsan, nəsə həyəcanlısan. Dedi ki, Hüddithu ya Rasulallah, ənəkə qultə salatu racili qaidən alə nəsfü salah. Mənə belə hədis edildi ki, səndən ey Allahın Rasulü, oturaraqdan qılan insanın savabı, ayaq üzərinə qılan insanın savabının yarısı qədərdir. Və Allah Rasulü sallallahu aleyhi ve sellem nə dedi? Əcəl, bəli. Yəni, əsli belədir, yəni. Bəli. Yəni, hədis sənə düzgün rəvayət olunub, düzgün çatdırılıb. Əcəl, yəni, bəli. Və ləkinni, lestu kə əhədim minkum. Yalnız, mən sizdən heç biriniz kimi deyiləm. Yəni, mənə xas bir əhkəmdir, aydındır. Mənə xas bir əhkəmdir. Hədis İmam Müslimin hədisidir, səhihdir. Və Nəsai və Əbu Davudda gəlib həmçinin, aydındır. Sonra faydalardan gəlir ki, yəcuz ən yəstəftihü l-qiraatə fil-nafiləti qaidən thumma yəqumu bil-ittifaqil uləmə. Nafilə namazında, misal üçün, qiyam-ı leyl, təravih, o namazlarda ki, qirayət uzun dursa, caizdir, ayaq üzərində başlasın, Fatihəni və surənin əvvəlini və sonra oturub davam eləsin. Madəm ki, namaz çox uzun çəkəcəksə. Aydındır. Bil-ittifaqil uləmə, uləmanın ittifaqı ilə. Dəlil, Ayşə anamızın hədisi, Ənə Rasulullah s.ə.v. kəni usalli cəlisən, fəyəqra və huvə cəlis. Fəizə bəqiyə min qiraatihi qadrə mə yəkunu 30 ayə və 40 ayə qamə fəqara və huvə qaim. Deyir ki, Ayşə anamız, Allah Rasulü sallallahu aleyhi ve sellem oturaraq da namaz qılardı. Və hələ ki, ruku eləməyə 30 ya 40 ayət qalmış, ayaq üstə qalxardı, həmin ayətləri ayaq üstə qılardı və sonra ruku edərdi. Bu da göstərir ki, aleyhissalatü vesselamın namazı o qədər uzun olurdu ki, namazda artıq oturmağa məcbur olurdu. Təbii ki, elə olacaq. O namaz haqqındakı sahabə rəvayət edir ki, az qalmışdı ki, mən oturum, o oturmamış. Az qalmışdı ki, mən oturum, oturmamış. Necə iki nəfər birlikdə namaz qılırdı sahabə ilə Allah Rasulü sallallahu əleyhi və səlləm evində. Deyir ki, Əl-Baqara surəsinin başlanağı oxudu namazda. Əl-Baqara surəsi 2 cüz yarımdır. Dedim, əlhamdəndir, ruku eləyəcək. İçimdə fikirləşirəm. Və bir də gördüm ki, Ən-Nisə surəsinə başladı. Ən-Nisə surəsi çox böyükdür, din artıq. Nisə surəsinə qutar-qutarmamaz, dedim ki, niyyətimdə, yəqin ki, indi ruku eləyəcək. Və bir də gördüm, Bismillahirrahmanirrahim, Əli İmrana başladı. Dərsinə, hətta tərtibi pozdu. Deyir, az qalıldım ki, pis bir iş görüm. Soruşdu ki, nədir o pis iş? Dedi ki, az qalıb ki, oturum, o oturmamış. Yəni, ondan müxalif olun namazda. Aydındır. Ancaq bu hədisdə göstərir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem, əgər nafilə qılardısa, gecə namaza kimi oturaraqdan qılardı. Hansı halda? O halda ki, artıq yorulur. Artıq ayaq su, siz bilirsiniz ki, ayaqlarının daban tərəfləri partlayar və oradan qan və ilin çıxardı. Aydındır. Və oturardı. Sonra rukudan qabaq 30 və ya 40 ayət miqdarına qalmış, təzdən ayaq üstə qalxıb, onlar ayaq üstə oturub, sonra ruku gedərdi. Və bu əməldə caizdir, çünki hədis İmam Buxari Müslimin hədisidir, səhihdir. Ayşə anamızın hədisindən. Aydındır? Yaxşı, namazı oturaraqdan qılmaq istəyənin
keyfiyyəti. Ən əfsəli odur ki, Əbu Malik deyir, həmin insan, bir insan namazda oturan heyətdə otursun. Madəm ki, oturaraq da qılacaq. Yəni, təşəhhüddə necə oturursunuz? Elə bir şəkildə otursun. Və rukunu səcdəyə nisbətən eləsin. İmranın və Ayşə anamızın bundan qabaqki hədisləri də buna misaldır. Əgər bunu edə bilmirsə, o şəkildə də otura bilmirsə, üzür sahibidirsə, aydındır, o zaman necə rahat elə də otursun. Kürsüdə, stulda və ya tinincə, aydındır. Madəm ki, o cürə oturmaq da məşəkkət səbəb edir, madəm ki, bu insan üzür və xəstədirsə, bu başqa məsələ. Yaxşı, namazda ikən ayaqları qabağı uzatmamalıdır. Təşəhhüd halında oturmalıdır. Madəm ki, oturaqdan qılır. Yalnız bir halda, əgər buna da gücü çatmırsa, o zaman ayaqlarını qiblə istiqamətində uzadır. Əgər ayaqları xəstədirsə, ikisini də uzadır. Ayaqlarının biri sağlam deyilsə, aydındır, hansı rahatdır, onu uzadır. Və yaxud da ki, onurğa sütununda problemi var. Yəni, ayaqlarını heç bir şəkildə rahatlaya bilmir. Necə rahat elə bir şəkildə də oturur və o şəkildə namaz qılır. Üzr sahibisi üçün çox şey icazə verilir. Vallahu alim. Yaxşı, uzanaraqdan namaz qılmağın hökmü. Heç bir üzr olmadan, hətta nafiləni belə qılma olmaz uzanaraqdan. Çünki bu nəql olmamışdı və biz bundan qabaq bu məsələyə toxunduq. Bəzilə İmran ibn Hüseynin hədisi, hədisinin zahirini götürdülər. Hədisin zahirindən sanki namaz ya ayaq üstə, ya oturaraqdan, ya da ki uzanaraqdan qılması haqqında xəbər verir. Və onu da icazə verənlər var, çox qəribə. Onu da icazə verənlər var, ancaq əksəriyyət deyil ki, nədir? Yalnız üzr səbəbi ilə qılmaq olar. Yaxşı, indi deyirlər, əgər bu insan uzanaraqdan qılırsa, necə qılmalıdır? Müstəhəbdir ki, bir insan yatan heyətdə olan şəkildə uzansın. Yəni, sağ çiyin üzərinə, aydındır və üzü qiblə istiqamətinə. Faydan da haradan çıxartdılar? İmran ibn Hüseynin hədisini xatırladım. Və mən sallə naimən. Naim yatmaq mənasına gəlir. Kim yataraqdan qılarsa, mümkün deyək ki, bir insanı yatsın və qılsın. Yəni, uzanaraqdan yatmaq heyətində qılarsa, aydındır. Və buradan da götürdülər. Naim sözündən götürdülər. Hədislə bilirsiniz ki, İmam Buxarın hədisidir. Və Tirmizi İmam Nəsəbi İmacə. Səhih hədisdir. Dedilər ki, insan yatanda sağ çiyinə uzanır, qiblə istiqamətində. Elə namazı da uzanan insan, üzr sahibi bu şəkildə qılmalıdır. Əgər buna imkanı çatırsa, qüdrəti çatırsa. Əgər buna da qüdrəti çatmırsa, misal çəkdik, əməliyyatdan çıxan insan kimi ancaq bir istiqamətdə uzana bilir. O zaman necə rahatdır, heyrədə qılsın. Vallahu ələm. Yaxşı, bu sağ məsələsini dəlil, açıq bir dəlil yoxdur. Yalnız bəzi dəlillərdən istinbat, əhkamlar çıxartmaqla ictihaddır. Onlardan da biri Ayşə anamızın İmam Buxarıdakı səhih hədisdəki məşhur hədisi: "Kənə nəbiyyü sallallahu aleyhi ve selləmə əv kənə rasulullahi sallallahu aleyhi ve selləmə yu'cibuhu ət-təyəmmunu fi tənaulihi və tərəccülihi və tuhurihi və fi şəni kulli." Allah Resulü sallallahu aleyhi ve selləm bütün gözəl və təmiz işləri sağ ilə görməsini sevərdi. Burada da qeyd olunur, başının daranmasından tutmuş, ayaqqabılarını giyinməsi və s. bütün işləri. Yəni, ümumi hədislərdən çıxarılan faydalar, ona dedilər ki, bu da gözəl işdir, tahur işdir. İşlərin ən gözəli, ən tahurudur namazdır. Ona görə sağ tərəfə qılınsın, madəm ki, uzanaraqdan qılsınlar. Qılmalı olacaq. Fəin kənə lə yəstatil ittica illə alə heyətil müəyyənə fəhüva kədəlik. Və yenə də Əbu Malik deyir ki, əgər bunu da bacarmırsa, necə rahatdır, o şəkildə qılır, üzr sahibi üçün başqa əhkamlar var. Təyyarədə və gəmidə namaz qılmaq məsələsi. Deyir ki, mən kənə fit tayyarəti, əv tayyirəti, əv səfinəti, fəyəcibu aleyhil qiyam fi salatil fəridə. Əbu Malik deyir ki, gəmidə və təyyarədə qüdrəti olduğu halda, əgər bacarırsa ayaq üstə qılmağı, yıxılmaq ehtimalı yoxdur, qorxmursa, o zaman ayaq üstə qılmaq vacib qalır təyyarədə və gəmidə. Hansı, nə zaman onun boynundan ayaq üzərində qılmaq rukunu əf olunur, o zaman ki, əgər o ayaq üstə dura bilməyəcək və yıxılmaqdan qorxur və yaxud da ki, yıxılıb batmaqdan qorxur, əgər gəmidədirsə.
O zaman da nə edəcək? Oturaraqdan qılır, hətta fərz namazı, madəm ki fərz namazın vaxtı hamısı təyyarənin içində olacaq. Məsələn, burdan insan Avstraliyaya səfər edir. Səfər müddəti 9 saat Pakistandan Avstraliyaya. Hə? Və hətta ki, mən bilən hətta 9 saatdan da çoxdur. İngiltərədən Amerikaya 10 saat, 11 saat. Bir neçə namazın əhatə edir də, avtomatik. Bu insan yəni ayaq üstə qıla bilərsə, elhamdülillah. Əgər yox, qorxursa yıxılacaq, qıla bilmirsə, o zaman oturaqdan qılır və ruku ilə səcdəni müəyyən edir. Bunu nə faydə sizə verim, qardaşlar? Təyyarə ilə uçmaq bilirsiniz ki, çox təhlükəlidir, həddindən artıq. Həmçinin gəmi. Heç kim zamanət vermir ki, insan sağ-salamat ünvanına çatacaq. Ona görə öz nəfsimə, sonra sizə tövsiyə edirəm, əlaqsız çox səfər edənlərə, təyyarəyə minən kimi, elə ki, rahatlandınız, çayınızı, suyunuzu gətirdilər, təyyarə göyə qalxar-qalxmaz, Allahu Akbar edib nafil namaza girin, bir də namazdan çıxın ölkəyə inəndə. Bu vacib deyil. Bunu eləyin, niyə görə? Birinci, minin üzərində, səfərdə namaz qılmaq Peyğəmbərinizin sünnətidir. Bu sünnəti burada tətbiq edəsiz, əlhamdülillah. İkinci, əgər bir şey olsa, siz namazın içində ölürsünüz. Bundan gözəl nə ola bilər? Hosnul xatimə. Birbaşa namazın içində ölürsünüz, aydındır. Dəlil. Və qad su ilə nəbiyyü sallallahu aleyhi səlləm ani salati fi səfinə. Allah Resulü sallallahu aleyhi səlləmdən bir insanın gəmidə namaz qılması haqqında soruşulmuşdu. Və o belə dedi, aleyhi salatu və səlləm. Salli fiyhə qaimən. Gəmidə ayaq üzərində qıl, yəni qiyam üzərində qıl. Qiyam halında qıl. İllə əntə xafəl qarıq. Yalnız batmaqdan qorxarsansa, yəni düşməkdən batmaqdan qorxarsansa, o zaman istisnadır. Bu hədis Müsannəfil Bazzarda gəlir. İmam Əlbəni bu hədisi səhih görür. Həmçinin Şeyx Əlbəni rəhməhullah bu hədisi Sifət-i Salat-ı Nəbi kitabının 79-cu səhifəsində də gətirir, müraciət edə bilərsiniz. Qiyam halında ikən divara söykənmək və ya sütuna söykənənərəkdən qiyam halını keçirmək. Təbii ki, ulemalar arasında bu məsələdə ixtilaflar var. Yenə də əlimizdə olan bu kitab, baxma ki, məzhəblər haqqında xəbər versə də çox müxtəsər kitab sayılır əslində. Birbaşa səhih görüşü gətirir. Səhih görüş də yalnız dəlillə ola bilər. Üzr sahibi üçün qəti problemi yoxdur. Söykənib divara, qiyam halını qıla bilər. Və yaxud da ki, sütuna. Aydındır. Hətta fərzdə. Yox, əgər nafilə namazı qılırsa, namazı çox uzadırsa, aydındır, və yorulursa, o zaman sütuna söykənə bilər və yaxud divara söykənib qiyam halını elə bir şəkildə qıla bilər. Bu caizdir. Ümumi və xüsusi dəlillərə görə. Ümumi dəlillərdən qavlullah tə'alə fəttəqullaha məstatatum. Allahdan nə qədər bacarsız qorxun. Çünki bundan öncəki ayətdə ya yüvəlləziyin əmənu təqullaha haqqa tuqati ayəti var idi. Ey iman gətirənlər, Allahdan layiqincə qorxun. Və sonra Allah təala rəhm etdi bu ümmətə və o əhkamı sildi, ayəti mənsux etdi bu ayətlə. Fəttəqullaha məstatatum. Nə qədər bacarsız qorxun bu ayəti ilə. Aydındır. Və Allah Rəsulü sallallahu aleyhi ve sellemdən varid olub Ummu Qeysin, yəni Muhsinin qızı Ummu Qeysdən rivayət olunur ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem yaşlılaşanda, yəni artıq həyatının axırında gecə namazlarını məsciddəki bir sütunə söykənərəkdən qılırdı. Fikir verin, Allah Rəsulü sallallahu aleyhi ve sellemin namazları haqqında müxtəlif şəkildə, keyfiyyətlərdə gəldi və bu hamısı faydadır. İhtiyar sahibi, yaşlı insan, əgər maşallah Allah müvəffəq edibsə, gecə namazlarını uzun-uzun qıla bilirsə, neçə cüzlər oxuya bilirsə, bunlar hamısı tətbiq edə bilər. Oturur, sonra qalxır, bir neçə ayət qalmış rukudan qabaq. Onu oxuyur, ayaqsa sonra ruku eləyir. Yaxud da ki, bu hal, aleyhissalatüsselamın misalı, sütuna və yaxud da ki, divarı söykənir, madəm ki, uzun uzadı qılır gecə namazını, aydındır, və sonra inir, sonra ruku və secdə edir. Bu hədisdə Əxrəcə Əbu Davud və Şeyx Albani hədisi səhih görür. Həmçin Beyhəqi, həmçin hakim və o səhih hədislər sırasındadır.
Yaxşı, imamımız xəstədir. Ancaq oturaraqdan qıldıra bilər bizi namazı. Və biz ona uyanlar hamı sağlamıq. Neynirik? Biz də onun arxasında oturaraqdan qılırıq. Bu da bizim gələcək dərsimizdir. Bütün təfsilatı ilə gələcək. Allah subhanahu wa ta'ala eşitdiyi faydalarını etsin. Və sallallahu ala nəbiyyina.